Украинцы, украинки. Завжди сьогодні. Америка Birleşmiş Ştatlarının ABC News telekanalına müsahibəsində jurnalisti Kırım'ın və Donbas'ın tanınması ilə bağlı sualına cavabında bildirib. Rusiya hərbçilərinin qarşılarına qoyduğu çox ciddi tapşırıq var. Bugün buradadır. Sabah Polşa və Almaniyada ola bilər. Amerika Birleşmiş Ştatları Prezidenti Joseph Biden'ə ən əhəmiyyətli məsələnin hava məkanının təhlükəsizliyi olduğunu söylədim. Çünki bizi bombalayırdılar. Dünən Rusiyanın bir raketi Xarkov şəhərində universitet binasına düşüb. Bugün bizim başımıza gələn sabah başqalarının başına gələ bilər. Şərq canavarı olaraq tanınan Rusiya işğaldan doymayacaq. Məktəblər, nüvə obyektləri bombalanır. Mən buna əmir verənləri də, onu icra edənləri də cinayətkar sayıram. Məni və ailəmi öldürmək üçün dəstələr göndəriblər. Ancaq mən Kiyevi tərk etməyəcəm deyə Zelenski bildirib. O əlavə edib ki, NATO Rusiya ilə qarşı durmadan ehtiyat edir və Ukraynanı üzvlüyə qəbul etməyə hazır deyil. Ukrayna NATO qarşısında diz çöküb yalvarmayacaq. Ukraynanın üzvlüyə qəbul etməyə hazır olmadığını anlayan NATO'dan soyumuşam deyə Vladimir Zelenski vurğulayıb.